yaşlarından sadə bir həyat seçimində ətrafdakılara şən zarafatları ilə həmişə müsbət təəssüratlar bəxş edib. Elə artıq azad edilən Füzuli torpağını qucaqlayıb, şəhid olanda da üzündə təbəssüm olub. O xidmətinə Bakının Pirəkəşgül qəsəbəsində başlayıb, bacarıqlı olub, yaxşı atıcı kimi yetişib. Millərlə Qarabağsız doğulmuş gənclərimiz kimi bu qisas gününün tali yazısı olduğunu anlayıb. Füzuli döyüşlərində şəhidli zirvəsini ucalıb. Ötən bir il isə yaxınları üçün olsuz keçməyib. Bu 19 yaşlı qəhrəmanımızın qoyub getdiyi xatirələri indi ən kiçik detalları ilə yaddaşlarda təzələnir. Qəhrəmanımız ölümündən sonra vətən uğrunda Füzulinin azad edilməsindən görə meydalları ilə təltif edilib.